Enerji böhranı ilə əlaqədar Avropa ölkələrinin sakinləri çıxış yolunu günəş panellərində görürlər. Birləşmiş Krallıqda günəş panellərinin quraşdırılması 2021-ci ilə nisbətən 2022-ci ildə 2 dəfə artıb. Elə İspaniyada da günəş panellərinə maraq yüksəkdir. Birləşmiş Krallıqda qış həmişək kimi buludlu keçib, lakin hava şəraiti gördüyünüz evin sahibinə dekabrda günəş panelləri quraşdırmağa mani olmayıb. Səhər saatlarına baxmayaraq, Luton şəhərinin sakini elektrik enerjisindən hələ ki istifadə etməyib, çünki onun köməyinə günəş panelləri gəlib. Bütün dünyada enerji qiymətlərinin kəskin artması ilə üzləşdik. Həmçinin mən bir sıra səbəblərə, o cümlədən elektrik avtomobilə görə enerji istehlakını artırmışam. Dünyada enerji qiymətlərinin artmasına səbəb olan Rusiya-Ukrayna müharibəsi Avropa ölkələrində günəş panellərinə keçidi sürətləndirdi. İspaniyanın paytaxtı Barselonanın sakinləri də günəş panellərinə maraq göstərir. Ümid edirəm ki, bir gün Barselonanın bütün damlarında günəş panellərini görəcəyik. Bu, təkcə planetimiz üçün deyil, həm də uşaqlarımız və nəvələrimiz üçün faydalıdır. Gördüyünüz bu sakin də evinə günəş paneli quraşdırıb. Hər günəş panelinin qiyməti təxminən 750 avrodur. Məncə, həmin panellərin ömrü 30 il olduğu üçün sərmayeni təxminən 5 ilə qaytaracaq. Günəş panelləri sayəsində sakinlər həm pula qənaət edir, eləcə də ekoloji cəhətdən təmiz enerjiyə keçir. İlk baxışdan elə gəlir ki, bu həmçinin qlobal iqlim böhranının həll yoludur. Lakin... Bugünkü istehlak səviyyəsi dayanaqlı deyil. Biz istehlakımızı azaltmalı və eyni zamanda rahatlığımızı qorumalıyıq. Və bundan sonra böhranla mübarizə üçün alternativ enerji mənbələrinin tapılması barədə danışa bilərik. Buna baxmayaraq, enerji qiymətlərinin artması və ətraf mühitə mənfi təsiri azaltmaq istəyən Avropada günəş panellərinə tələbat sürətlə artmaqdadır. Maria İvazova, Şəlalə Şəfiyeva, İTV Xəbər.